Ölkəmizdə biznesin inkişafı və məşğulluğun təmin olunması üçün daha bir layihə həyata keçirilir. Liderlik və müəssisələrin inkişafı üçün şəbəkələşmə və maliyyə vasitəsilə Azərbaycanda kənd qadınlarının iqtisadi gücləndirilməsi proqramı işə başlayıb. Proqram çərçivəsində Masallı və Lənkəranda ilk qadın qrupları yaradılıb. Belə bir söz var ki, deyir, hər bir layihənin pioneri olmaq biraz çətindir. Bugün mən kəndimizdəki qadın inkişaf qrupunun sədri seçildim və mənə böyük bir etimad göstərildi. Çalışacağam ki, bu etimadı doğruldum. Ruhəngiz Dadaşova Azərbaycan Kənd İnvestisiya Layihəsi və Hindistanın Qudumbaşırı Layihəsinin uğurlu əməkdaşlığı nəticəsi olaraq Lənkəran rayonunun Separadi kəndində yaradılan qadın qrupuna rəhbərlik edəcək. Qadınların öz biznesini yaratmasına dəstək olmaq, qarşılıqlı inan və birgə məsuliyyət. Bu, Hindistanın Kerala ştatının yoxsulluğun azaldılması missiyası tərəfindən həyata keçirilən Qudumbaşırı Layihəsinin əsas prinsipidir. Layihənin yoxsulluğun azaldılması və qadınların gücləndirilməsi proqramına olan bir qrup mütəxəssis ölkəmizdə 15 günlük səfərdədir. Azərbaycan Kənd İnvestisiya Layihəsi və Hindistanın Qudumbaşırı Layihəsinin uğurlu əməkdaşlığının nəticəsində Masallının, Çaxırlı və Lənkəranın Separadi kənd icmalarında ilk qadın qrupları yaradılıb. Qudumbaşırı Layihəsi çərçivəsində 4500-dən artıq qadın qrupları səfərbər olunub və çox uğurla onlar fəaliyyət göstərirlər. Bu qruplarda qadınlar toplaşaraq inkişaf məsələlərini müzakirə edirlər. Müxtəlif istiqamətdə işlər qururlar. Qadın qrupları əmanətləri bir yerə toplamaqla kreditləri verəcək və qadın müəssisələrinin işini təşviq edəcək. Bu təşəbbüs vasitəsilə qadınlara həm də maliyyə savadlığı, sahibkarlığı və qarşılaşdıqları problemlərin həll edilməsi yolları ilə bağlı təlimlər keçiriləcək. Yeni il yeni başlanğıcdır. Biz də Azərbaycanda yeni bir təşəbbüsə başlayırıq. Hansı ki, bu təşəbbüs kənd yerlərində yaşayan Azərbaycan qadınlarını səlahiyyətləndirəcək, öz bizneslərini yaradacaqlar. Qadın qrupları toplanan əmanətləri müvafiq bank hesablarında saxlayacaqlar. Bu vəsait hesabına müxtəlif xidmət sahələrinin və iş yerlərinin açılması təmin ediləcək. Qeyd edək ki, bu layihə Göygəl və Balakən rayonlarında həyata keçiriləcək. Hikmət Əliyev, Rövşən Məmmədov, Mehriban Əsədova, Südabə Cangirli xəbərlər.